Azərbaycanda minimum əmək haqqının məbləği sentyabrın 1-dən 40%-ədək artırılaraq 180 manatdan 250 manata çatdırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin verdiyi məlumata görə, bununla da ölkədə minimum əmək haqqının məbləğinin yaşayış minimumu 40%-ədək üstələməsi təmin edilir. Minimum əmək haqqının artımı birbaşa olaraq 950 minədək vətəndaşı əhatə edəcək həmin insanlardan 600 mini dövlət sektorunda, 350 mini özəl sektorda işləyənlərdir. Bu artımın təmin edilməsi üçün dövlət büdcəsindən illik 780 milyon, 2019-cu il üzrə 245 milyon manat əlavə vəsait ayrılması təmin olunacaq. Müvafiq sərəncamla minimum əmək haqqının məbləğinin 250 manata çatdırılması dövlət büdcəsində maliyyələşdirilən sahələrdə vahid tarif cədvəli ilə müəyyən edilmiş aylıq tarif maaşları üzrə orta əmək haqqının da orta hesabla 40% artması ilə 265 manatdan 367 manata çatmasına imkan verir. Ötən gün Ağstafa rayonunun Böyük Kəsik kəndinin ərazisindəki kənd təsərrüfatı məhsullarının satış bazarına baş vermiş güllələnmənin daha bir videosu yayılıb. Həmin görüntüləri sizə təqdim edirik. Burada mı? Bilmiyorum. Qeyd edək ki, cinayət rayonun Sadıqlı kənd sakini Elnur Süleymanov tərəfindən şəxsi münasibətlər zəmininə qisas almaq niyyəti ilə Kalaşnikov markalı avtomat silahdan istifadə etməklə törədilib. Bassa Xəbər portalının baş redaktoru Mustafa Hacıbəyli ölkədən çıxışına qoyulan məhdudiyyətə görə beynəlxalq tədbirə qatıla bilməyib. Bu haqda o, özünün Facebook səhifəsində məlumat yayıb. Gürcistanı beynəlxalq tədbirə dəvət olunmuşdum. Ölkədən çıxışıma qoyulan qadağanın aradan qaldırılması üçün həm Baş Prokurorluğa, həm də Ədliyyə Nazirliyinə müvafiq icra və proporsiya şöbəsinə rəsmi müraciət etmişdim. Ümid edirdim ki, ötən ay Emin Millinin əməkdaşlarına qarşı qoyulan sərhəd məhdudiyyəti aradan qaldırıldığı üçün bu islahat digər jurnalistlərə, o cümlədən mənə də şamil edilə bilər. Amma ərizə yazdığım qurumların heç biri müraciətimə cavab vermədi və Gürcistana gedə bilmədi. Növbəti dəfə ayrı seçkiliklə üzləşdim, deyə Mustafa Hacıbəyli bildirib. 2018-ci il iyun ayında Bassa saytında dərc edilən iki məqaləyə görə Mustafa Hacıbəyliyə qarşı cinayət işi qaldırılıb. O, Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313-cü maddələri ilə itham olunur. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliklərinin başçıları iyunun 20-sində Vaşinqtonda Qarabağ münaqişəsinin nizamlanması üzrə danışıqlar aparacaqlar. Nazirlər Zöhrab Nasakyan və Elmar Məmədiyarovun münaqişə zonasında hazırki gərginliyi və atəşkəs rejiminin möhkəmləndirilməsi yollarını, habelə dialoqun yüksək səviyyədə davam etdirilməsi məsələsini müzakirə edəcəkləri gözlənilir. Bu barədə məlumatı ABŞ-ın paytaxtındakı diplomatik mənbələr yayıb. Nazirlərin görüşü ATƏT-in Minsk qrupunun həmsədirləri Andrew Schofer, Igor Popov, Stefan Visconti, ABŞ ATƏT-in sədrinin şəxsi nümayəndəsi Andrei Kasperşikin iştirakı ilə keçiriləcək. Görüş başa çatdıqdan sonra hər iki nazir dövlət katibinin müavini John Salvanla görüşmək üçün ayrı-ayrılıqda dövlət departamentinə gedəcək. Nazirləri ABŞ prezidentinin milli təhlükəsizlik üzrə müşaviri John Bolton tərəfindən də qəbul ediləcəkləri gözlənilir.